Avropa Mərkəzi Bankında Qarabağa həsr olunan əskinaslar çap olunub. Üzərində Şuşa qalası, Qarabağ atı, xarı bülbül kimi Qarabağ simvollarını əks etdirən suvenir Avrobank notlar heç də asan başa gəlməyib. Çətinliklərin nədən ibarət olduğunu layihənin rəhbəri ilə həm söhbət olan əməkdaşımız Ceyhun Səbahəddinoğlu danışacaq. Biz ora Qarabağ iz Azərbaycan yazdırmaq istəyirdi. Buna icazə verilmirdi və 2 ay yaxın biz ləng edildi. Müsahiblərim suvenir Avrobank notlarını Şuşa Fortress, yəni Şuşa qalası adı altında Müzəffər Azərbaycan ordusunun vətən müharibəsindəki şanlı qələbəsinə həsr ediblər. Bank notların üzərində siyasi mesajlara icazə verilmədiyi üçün onlar müxtəlif çətinliklərlə üzləşiblər. Nəhayət, Qarabağ iz Azərbaycan, əvəzinə Qarabağ Azərbaycan yazmaqla əskinasları çap etdirmək mümkün olub. Bunlar xüsusi məhdud saydadır, cəmi 5000 ədəddir. Bu qərara da gəlmişik ki, biz bu 5000 ədəddən artıq heç vaxt çap etməyəcəyik. Biz bunu dəyərli saxlamaq istəyirik. İnsanlar üçün və əsasən də bunu hətta çalışırıq ki, Avropada sataq. Məqsədimiz də təbii ki, Azərbaycanı və Qarabağ bölgəsini təbliğ etməkdir. Avropa Mərkəzi Bankının rəsmi dəzgahlarında çap olunan və əmtəh nişanı kimi qeydiyyat alınan banknotların dizayn mövzusu Qarabağın tarixi abidələrinə, flora və faunasına həsr olunub. Əskinasların bir tərəfində Şuşa qalası, Qarabağ atı və xarı bülbülgülü təsvirləri, digər üzündə isə Xudavəng manastırı, Cümə məscidi. Eyni zamanda Xudafərin körpüsü əks olunub. Məhdud sayda çap olunan hədiyəlik əskinasları şuşafortress.com saytından sifariş etmək mümkündür. İdeya vətən müharibəsi dövründə mən də çox istəyirdim. Çağrılım, cəlb olunum heyətə. Dövlətimizin gücü sayəsində buna ehtiyac qalmadı. Düşündüm ki, bir vətəndaş olaraq mən də nəsə bir imza atım, bir imzam olsun bu işdə və qərarı aldım ki, bu tarixi hadisəni kiçik bir suvenirdə böyük bir kütləyə çatdırmağı alındıraq yəni. Qarabağ həqiqətlərini beynəlxalq ictimaiyyətə çatdırmaq üçün banknotların Azərbaycanla yanaşı digər ölkələrdə, xüsusilə Avropada da satışı həyata keçiriləcək. Əskinasların satışından əldə olunan gəlirlərin 20% yaşat fonduna köçürüləcək. Ceyhun Səbahəddinoğlu, Anar Ağazadə, İTV Xəbər.